Bismillahirrahmanirrahim ve bihi nestaîn. İnnehu hayrun nasirun ve mu'in ve sallallahu ala seyyidina ve nebiyyina ve alihi tahirin. Ve lanetullah ala a'daihim ecmaîn min el-an ila liqa'i yevmiddin. Nahmeduhu ve nestaînuh. Nahsul Belagha'nın 90. hutbesi Aleyhisselam'ın kelamlarının içerisinde, hutbelerin içerisinde burada Halik'in qədimliyinə işarə edir və məxluqatın əzəmətinə işarə edir və xütbənin sonunu da moizə və öyüd nəsihətinə neynir, bitirir. Bu xütbənin demək olar ki, əvvəli və ortası Allah Taalanın sıfatına, Allah Taalanın qüdrətinə, tohidinə aiddir və axırı da moizədir. Buyurur, Elhamdülillahi el-ma'rufi min gayri ru'yetin. Hamd olsun bir Allah'a. Allah'ın hamdden sonra birbaşa Hazret başlayır Allah'ın özünü tanıttırmağa ve Allah'ın varlığını, cism olmamağını subut eləməyəcə. Elhamdülillahi el-ma'rufi min gayri ru'yetin. Hamd o Allah'a məxsusdur ki, o tanınır və bilinir özdə görünmədən. Bu bizim əqaiddə bəhs elədiyimiz o məşhur bəhslərdən biridir ki, Allah görünməzdir. Yəni Allah cisim deyil. Əgər Allah görünən olsaydı Allah onda cisim olardı. Allah cisim olanda da bir neçə cəhətdən cismin maddənin nöqsanlığı var. O da nöqsanlardan da biri onun iki cəhətdən, ya neçə cəhətdən möhtaclığıdır. Yəni, əgər cism idisə, cism mürəkkəbdir. Hər bir mürəkkəb də öz cüzilərinə möhtacdır. O, öz cüzilərindən təşkil tapıbdır. Əgər cüziləri olmasa, bu da nə olmaz? Mürəkkəb formada bir maddə olmaz. İkinci, hər bir cismin özünün məkanı olmalıdır. Məkanı olmasa cism orada müstəqər ola bilməz. Orada harasa sığışmalıdır. Və bu cəhətdən də cism yenə məkana möhtacdır. Bəs görünməməyin mənası budur ki, bu cism deyil, nə məkana möhtac deyil və nə cüzilərinə möhtac deyil. Əl-mərufi min qeyri rüyətin. Vallah ki, tanınır, bilinir, mərufdur, məşhurdur. Görünmədən. Vəl xaliqi min qeyri rəviyyətin. Allah Teala xaliqdir min qeyri rəviyyətin. İnsanlar da yaradırlar, düzəldirlər. İnsanlar da nələrisə kəşf edirlər, nələrisə ortalığa çıxardırlar, ixtiralar edirlər. Amma bunların hamısı özlərindən qabaqcı insanların təcrübələrinə əsaslanır, onlara binalanır və onlara söykənir. Və insanın özünün təfəkkürü ilə, düşüncəsi ilə, oturub fikirləşməsi ilə, bunun yaxşısını pisindən ayırmaqdan ötürü zamanların ötürməsi ilə əmələ gəlir. Və mümkündür insan bir şeyi ortalığa çıxardır, 5 dəfə onu təzədən silir, atır, 6-cı dəfədə ya məsələn sonraki dəfələrdə düzəldir. İnsanın bir şeyi ortalığa çıxartmağından ötürü onun təfəkkürünə, düşüncəsinə ehtiyac vardır və təbiidir ki, insan bu təfəkkür və düşüncədə çox vaxtlar səhv edir, keçmişlərin təcrübəsinə söykənir, özü də onlara uyğun hərəkətlər edir və bir neçə dəfə sındırır, sonra axırda, məsələn, bir dəfə düzəldir, düzəltdici şeydə heç də tam şəkildə mütləq kamil bir şey olmur. Bu da insanın özünün naqisliyinə dəlalət edir. Və insanın düzəltdici, ixtira elədici hər bir şeyin tam şəkildə kamil olmamasının və onun naqis olmasının dəlili insanın hər hansı bir şeyi elədici şeyin sonradan nədir? Sonrakı mərhələlərdə təkmilləşdirməsidir. Bu, bunun nöqsanına dəlalət edir. Bugünkü hər hansı bir təkmilləşmiş cihazı özü dəlildir buna ki, bu dünən naqis olub. Dünənki mərhələdə ondan qabaqçı mərhələnin naqisliyinə dəlildir.
Bu əgər inkişaf eləyə-eləyə gedirsə, deməli bu naqisdir inkişaf eləsin, eləyir. Ona görə də amma Allah Taala'nın yaratmağı tam şəkildə fərqli bir məsələdir. Bəl xaliqi min qeyri rəviyyətin. Allah Taala xaliqdir. Amma əvvəlcədən o şeyi yaradanda heç nəyin barəsində düşünmür. Niyə məsələn Allah düşünmədən yaranır? Bizim nəzərimizdə, bizim təfəkkürümüzdə düşünmədən hər hansı bir işi görmək xətadır, səhvdir, təhlükəlidir. Çox acı nəticələri ola bilər düşünmədən olunan işin. Niyə düşünmədən olunan iş səhv ola bilər, pis ola bilər, ziyan verici ola bilər. Amma Allahın barəsində o düşünməyə ehtiyac yoxdur, təfəkkür eləməyə ehtiyac yoxdur. Və Allah Taala yaratdığın ən ali dərəcədə yaradır. Özdə əvvəlcədən düşünmədən. Yəni Allahın xaliqliyinin başqa xaliqlərdən deyək, başqa yaradıcılardan fərqi bundadır ki, Allahın düşünməyə ehtiyacı yoxdur, fikirləşməyə ehtiyacı yoxdur. Birbaşa elə ona deyir, kun fəyəkun, ol, o da nə olur? Olur, özdə ali dərəcədə, varlıq aləmində. Nə qədər ki, məxluqat biz gözümüzlə görürük, onların heç birinin təkmilləşməsi insan tərəfindən mümkündür. Əksər hallarda da, əgər insan o Allahın həqiqi məxluqını istəyirsə, neynəsin, təkmilləşdirsin, fərz eləyək, o səhvə düçar olur və faydası da olmur. Allah insanı bir formada yaradır, məsələn, ona qulaq, burun, göz, ağız verir. Kimsə, məsələn, fərz eləyək, özünün burnu, məsələn, xoşuna gəlmir, istəyir onu bir yaraşıqlı formaya salsın, o 100% neynir, səhv eləyir, çünki onu burnun ya onun bir üzvün o formaya salan həkimin özünün yaradıcısı Allahdır. Ona elmi verən Allahdır. O elmi yaradan Allahdır. Və bu elmi bu adamın öyrənib həkim olmasından ötürü şəraiti, gücü, enerjini yaradan Allahdır. Və Allah Taala hər şeyin əhsən, ləqəd xələqnəli insana fi əhsəni təqvim varə hamısı onun içindədir. Yəni, bunun elə fərz eləyə, burnu belə olmalıydı, bunun qulağı belə olmalıydı. Sonradan sənin ona əl gəzdirmək üçün, əslən ora, onda kamillik yaratmağın demək deyil. Əlləzi ləm yəzəl qaimən daimən. Allah Taala daimidi, əbədidi, qaimdi, heç vaxt nə əvvəlinin əvvəli olmayıb, nə də axırının sonu olmayacaq. Daimidir, əzəlidir. Bu da Allah Taalanın o sifətlərindən, məşhur olan sifətlərindən biridir ki, əzəli və əbədidir. Bu da dediyim kimi o bir Allahın sifətinin kamilliyinə işarə eləyir və Allahın yaranmış olmağını inkar eləyir. Ləm yəlid və ləm yulad və Allah çünki hər hansı bir şeyin yaradılışının əvvəli olsa, o hökman kiminsə tərəfindən yaranmalıdır. O maddə olmalıdır. Qeyri mücərrət də olsa, yenə kiminsə tərəfindən yaranmalıdır və deməli vücuda gəlməyində, yaradılmağında kiməsə yenə ehtiyacı var və kiməsə möhtacdır. Təsəvvür elədiyimiz Allah, danışdığımız Allah da heç kimə möhtac olmamalıdır. Kiməsə möhtac olsa, onlar mümkünül vücud. Amma biz təsəvvür elədiyimiz Allah Taala vacibəl vücud olmalıdır. Biz də əbədiyyət və əzəliyyətinə Allahın qail olmasıq, istər istəmək avtomatik formada onun nəyin biz əslində möhtac olmamağın inkar eləyirik. Yəni, möhtac olmağın sübut eləyirik, özümüzün də xəbərimiz olmadan. Sonra buyurur Allah Taalanın xilqəti, yəni yaratması barəsində, xəlq eləməyi barəsində buyurur. İndi insanlar, məsələn, rəssamlar gəlir bir dənə dənizə baxır, səhər-səhər gün çıxanda o üfüqə, günəşin o dənizin üstündən, okeanın üstündən çıxmağına baxır, ondan sonra görürsən bir dənə rəsmi yaradır. Günəşin batan vaxtında bir dənə rəsm yaradır, olur dünya şöhrətli rəssam. Onunla bir dənə dağa baxır, bir dənə baxçıya baxır, bir dənə meyviyə baxır, bir dənə insana baxır
rəssamlar nədir? Bunun nəticəsində böyük-böyük əsərlər yazırlar və təltif olunurlar dünyada. Onun hesabına rahat yaşayırlar, asayişdə yaşayırlar. Amma bu təltif olunmuş rəssamlar, bu məşhur olunmuş rəssamlar hamısı kiminsə yaratdıqlarına baxır, onlardan təsirlənir və bu işləri görür. Dediyim kimi, ya günəşin çıxan vaxtında üfüqdəki mənzərəsini çəkir, ya batan vaxtındakı üfüqdəki mənzərəsini çəkir, ondan sonra bu gözəlliyi yaradır. Bunu rəssam üçün əvvəlcədən əlində ülqu və nümunə var. Amma Allah Taala neyib yaratdığında əvvəlcədən ülqu və nümunə yox idi. Allah günəşin çıxıb batmağına baxıb belə gözəl bir mənzərə yaratmıyordur. Allah o gözəlliyin özünü əvvəlcədən heç bir misalı, heç bir nümunəsi olmadan yaradıbdır. Allah yaradanda vəla leylun dacinlə qaranlıq gecələr yox idi, vəla bəhrun sacinlə də sakin olan bu dəryalar yox idi. Bunların hamısını Allah Taala öz qüdrəti ilə yaratdı. Vəla hucubun zati irtacinlə də ki, o bağlı hicablar yox idi. Allah Taala bu hicabların da hamısını yaratdı. Vəla fəccun zu əvizacinlə də ki, bu əyri üyrü, ondan sonra bu necə deyərlər, bağlı olan, enişli yoxuşlu olan yollar yox idi. Nə zahiri cəhətdən, nə də batini cəhətdən. Bunların hamısının nə çertiyojun, bunun hamısının nümunəsi olmadan Allah Taala birbaşa bu cürə, bu formada və bu hikmətlə neynədi? Yaratdı və bu qədər hikmət verdi bunlara. Allah bu tərkibində o qədər necə deyərlər, əsaslar qoydu və bunları əsaslandırdı heç bir nümunədə olmadan. Vəla ərzun zatu mihadin, nə də ki, qərar tapmaqdan ötəri, sakinləşməkdən ötəri, məskunlaşmaqdan ötəri, nədir, heç bir yer də yox idi. Vəla xəlqun zu ehtimadin, nə də ki, nədir, qüdrəti olan, söykənəcəyi olan heç bir nə idi, xəlq də yox idi. Əgər Ər-Ricali qəvvamun, ələn-nisa Allah Quranda deyir ki, kişilər qadınlarla qəvvamun, ya məsələn, insanlar, məsələn, nələrləsə ruzun anırlar, insanlar dağlardan istifadə edirlər, insan dəryadan istifadə edirlər, insanlar bunların vasitəsilə yollar gedirlər. Bunların hamısın əvvəldə yox idi, Allah Taala neynədi bunları? İnsan üçün elə bu formada yaratdı. Zalikə mübtədi'ul xəlqi və varisu. Bu Allah, həmin Allahdır ki, bu xəlqi ibda eləyəndir. Xəlq eləmək, ibda eləmək bəzən bir-birindən nədir? Fərqli mənada işlənir. İkisi də yaratmaqdır. Amma biri vardan yaratmaqdır, biri yoxdan yaratmaqdır. Bir var, məsələn, süddən pendir düzəltmək, süddən qatıq tutmaq, bu asandır. Bir də var, əvvəldə heç bir maddəsi olmadan, məsələn, südün özünü yaratmaq. Allah Taala nədir? Mübtədi'dir. Yəni, yoxdan hər şeyi yaradıbdır və o nədir? Bunların hamısının irs qoyanıdır. Və ilahul xəlqi və raziquh. Allah Taala bu xəlqin ilahıdır, məbududur. Xalq gərək neynəsin? Bu Allaha neynəsin? İbadət eləsin, itaət eləsin. Niyə? Sün raziquh. Allah Taala bu bəndənin, bu məxluqatın ruzusudur. Əgər bəndiyə bir köməklik eləyənə bəndə təşəkkür eləyirsə, sağ ol deyirsə, təşəkkürün ən böyüyün Allaha deməlidir. Bəndə kiməsə ibadət eləyirsə, kimin qarşısında baş əyirsə, özünün bəndəçiliyin şansa bir məbudun qarşısında özünü borclu bilirsə, o Allah bütün o məbudların hamısından böyüdür. Çünki insanın o qeyri-ilahi demək olar ki, məbudların heç biri insana heç nə vermir, amma
Bu Allah Teala insan üçün gecəni yaradandır, gündüzü yaradandır, deryanı, yeri yaradandır və ilahul xalqı və razıqı və Allah'ın nədir? Bu xalqın hamısının Allah'ıdır və onun ruzu verənidir. Və sallallahu ala seyyidina və nəbiyyina və alihi tahirin. Hüseyin, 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 Hüseyin.